Ruh haqqında danışdıqda müsəlman əhlinin ağlına ilk İsra surəsi 85-ci ayə gəlir. Səndən ruh haqqında soruşsalar, de, ruh Rəbbimin əmrindədir. Sizə yalnız az bir bilic verilmişdir. Bəs biz öldükdən sonra ruhumuzla nə baş verir? Ruhun bədəndə yer dəyişməsi, reinkarnasiya həqiqətdirmi? Bəs siz karmaya inanırsınız? Reinkarnasiya haqqında elm və İslam dini nə deyir? 1 milyarddan çox insanın inandığı reinkarnasiya haqqında videomuza xoş gəlmisiniz. Video başlamazdan əvvəl onu deyim ki, bu video heç kəsin dini inancına, həyat tərzi və etiqadına mənfi təsir göstərmək məqsədi ilə çəkilməmişdir. Niyyətimiz sadəcə olaraq reinkarnasiya haqqında ətraflı məlumat verməkdir. Hər zaman olduğu kimi ali məqsədimiz və amalımız maarifləndirməkdir. Bu yolda bizə dəstək olmaq istəsəz, başlanğıc olaraq videonu bəyənib, kanala abunə ola, mövzu ilə bağlı fikirlərinizi də şərhlər bölməsində qeyd edə bilərsiniz. Əminliklə deyə bilərəm ki, çox maraqlı bir video sizi gözləyir. Hazırsınızsa, başlayaq. Bugün reinkarnasiyanın dəqiq yaşını və yarandığı yeri müəyyən etmək mümkün deyil. Bəziləri onun yarandığı yer olaraq Misiri, bəziləri də Hindistanı qeyd etsələr də, ayrı-ayrılıqda Kelt və Skandinaviya xalqlarında, Maya və Aztek qəbilələrində də hələ qədimdən belə bir inancın olduğu ortaya çıxmışdır. Lakin bir çox faktlara əsaslanaraq alimlər hətta ibtidai insanlarda da reinkarnasiya inancının olduğu nəticəsinə gəlmişdirlər. Daha yaxşı anlamaq üçün tarixi seyr içində bu inancın gedişatına nəzər salsaq, yəqin ki, pis olmaz. Bu gedişatda günümüzə qədər gəlib çatan ən qədim məlumat eramızdan 60-10 min il əvvəl yaşamış olan Cro-Magnon insanıdır. Bilindiyi kimi onlar yaşadıkları mağaranın divarlarına ovladıkları heyvanın şəkillərini çəkər, sonra isə onun qarşısında rəqs edərək heyvanın ruhundan üzr istəyərdilər. Burada isə anlaşılır ki, onlar heyvanda da ruhun olduğuna inanırmışlar. Onlardan bir qədər sonra, yəni eramızdan 4000 il əvvəl Amerika qızıldərililərindən Dokata, Nohave və Novatis tayfalarında reinkarnasiyanın izi görünməkdədir. Belə ki, onlar öldükdən sonra ruhun xoşbəxt ov səhnəsinə gedəcəyini inanırdılar. Buna oxşar inanışlar Skandinaviya xalqlarında, Keltlərdə, Qrenlandiya eskimoslarında da var idi. Eskimoslar insanın üçlükdən, vücud, ruh və addan ibarət olduğuna inanırdılar. Onlara görə insan öldükdən sonra vücud çürüyüb getsə də, ruh başqa bədənlə yenidən dünyaya qayıda bilər. Həmin insanın adını yeni doğulan körpəyə qoyduqda isə onun adı dirilmiş olur. Misirə gəldikdə isə buranı reinkarnasiyaya inan baxımından xanədanlıqdan əvvəl və xanədanlıqdan sonra deyə iki şəkildə ələ almaq lazımdır. Xanədanlardan əvvəl Misirdə aborigenlər ölüləri bastırarkən üzlərini bir səmtə çevirirdilər. Sonra isə ruhun yenidən dünyaya gələcəyinə inandıqları üçün cəsəddən bir parça kəsirdilər ki, ruh yeni bədəndə məhz bu yurda qayıtsın. Xanədanlar dövründə isə ölən insanın ruhunun başqa aləmdə yaxşı qarşılanaraq yenidən dünyaya qaytarılması üçün xüsusi mərasimlər keçirilirdi. Onlara görə ruhların yenidən dünyaya qayıtması işinə Osiris rəhbərlik edirdi. Bu inancların günümüzə qədər gəlib çıxmayan Misirin Ölülər kitabında təsvir edildiyini söyləyirlər. Fikrimcə bütün dünyaya qərbdən yayılan reinkarnasiya inancının qərbə də Hindistan yarımadasından gəldiyini söyləsək yanılmarıq. Şəhristani də tənasül əhli bəhsində reinkarnasiyaya ən çox inananların hindlilər olduğunu deyir. Bəzi alimlər reinkarnasiyanın hinduizmdə yaranaraq Buddizm, Taoizm, Çaynizm və Sihizmə keçdiyini, sonra isə Tibet, Çin, Koreya və Yaponiyaya yayıldığını hesab edirlər. Hinduizm dini Hindistana yeni sosial təbəqələşmə prinsipini gətirmişdi. Buna görə də hindlilər müxtəlif siniflərə ayrılırlar. Buna kasta sistemi deyilir. Kasta eyni işlə məşğul olan, atadan miras qalan haqları, vəzifələri və adətləri ilə bir-birinə sıx şəkildə bağlanan şəxslər qrupudur. Kasta seçilmir. İnsan onun içində dünyaya gəlir. Bu sistem 4 sinifdən ibarətdir. Brahmanlar, yəni rahiblər, din adamları, kshatrilər, yəni hökmdarlar sülaləsi və döyüşçülər, vaishilər, yəni tacirlər, sənətkarlar və əkinçilər və sonuncu sudra, yəni fəhlələr. Bundan başqa kasta sisteminə girməyən, kastadan xaricdə tutulan qruplar da vardır. Bunlara toxunulmazlar deyilir. Kasta sistemi Hind inanclarına əsaslanır. Bu inanclara görə kastalar
yaradıcı tanrı Brahmanın insan şəklində təsəvvür edilən vücudunun müxtəlif yerlərindən yaradılmışdır. Bu səbəblə cəmiyyət həyatında görünən fərqlər bu yaradılış hadisəsinə əsaslandırılır. Buna görə Brahmanlar Brahmanın ağzından, kşatrilər qollarından, vaishilər mədəsindən, sudralar isə ayaqlarından yaranmışdırlar. Anladığınız kimi, Hinduizmdə reinkarnasiya inancının yaranmasının əsas səbəbi kasta sistemi olmuşdur. Bu inanca görə hindli kastaya daxil olmaq və ya yuxarı kastaya keçmək üçün mövcud vəziyyəti ilə barışmalı, yuxarıdaşlara itaət etməli, yaxşı əməllər işləməli idi. Yuxarıdaşlar isə onları yaxşı əməllər işləyib itaət edərlərsə, sonrakı həyatlarında daha yuxarı kastalara mənsub olacaqlarına inandırmağa çalışırdılar. Beləliklə, tənasüh inancı Hindistanda mülkədarlar üçün rəiyyəti itaət altında saxlamaq üçün bir vasitə, rəiyyət üçün isə əzab əziyyətli həyatlarında bir təsəlli olmuşdu. Bütün bunlar Hinduizmin əsasını təşkil edən karma anlayışında öz əksini tapmışdır. Karma bir səbəb-nəticə qanunudur. Yəni, insan keçmişdə nə etmişsə, gələcəkdə də onu görəcəkdir. İnsanın keçmişi bugün onunla qarşı-qarşıyadır. Bu səbəbdən də hər hərəkət əvvəl-axır öz meyvəsini verəcək. Yaxşıdan yaxşı, pisdən də pis çıxacaqdır. Karma fiziki aləmdə olduğu kimi, əxlaqi və zehni aləmdə də insanın təqib etməli olduğu bir qanunun olduğunu ifadə edir. Əxlaqi bir kainat nizamı olan karma qanununa görə bu həyatda işlənilən əməllər canlının taleyinə təsir edir və onun təkrar bədənlənməsində rol oynayır. Bunun nəticəsi olaraq bütün canlılar öz mövqelərini, vəziyyətlərini öz əməlləri ilə qazanırlar. Yaxşı bir canlının vəziyyəti pisləşməyə doğru gedirsə, əvvəlki həyatında işlətdiyi pis əməllərin, əgər yaxşılığa doğru gedirsə, əvvəlki həyatında işlətdiyi yaxşı əməllərin qarşılığıdır. Bu, daha əvvəlki həyat şəklinin cəza və mükafat olaraq özünü göstərməsidir. İnsan keçmişdə nə etmişsə, gələcəkdə də onu görəcəkdir. Yəni, nə əkərsən, onu da biçərsən. Beləliklə, karma qanunu ilə tənasüh, yəni ruhun bir bədəndən digərinə keçməsi inancı ortaya çıxdı. Hinduizmə görə insan sonu olmayan bir tənasüh zəncirinin içərisində gedib gəlməkdədir. Buna görə də ölüm bir qorxu səbəbi və bir yoxluq deyil, bir haldan digərinə keçiddir. Hindlilərə görə karma qanunu insanın arzularını həqiqi mənada ölümsüzlüyə çatdırır. Bu səbəblə hər hindli təkrar dünyaya gəlişdə yaxşı əməllərlə gələcəkdəki həyatını zəmanət altına almağa çalışır. İşlədiyi günahlar səbəbilə bitki və ya heyvan olaraq dünyaya gəlməkdən çəkinir. Onlara görə hətta içində doğulduqları kastada işlətdikləri əməllərin bir nəticəsidir. Beləcə, ölümdən sonra var olma, ruhun bədəndən ayrı olduğu fikri formalaşdı. Müntəzəm formada yenidən doğuşlarla insan arzularına çatar, sonsuz bir zövq əldə edər. Tanrı Brahmada yaşayar. Bu inancın hindliləri güclü bir xeyirxahlığa təhrik etdiyi irəli sürülməkdədir. Bəs elm reinkarnasiya haqqında nə deyir? Bugün reinkarnasiya yaşadığı düşünülən, bunu iddia edən insanlar keçmiş həyatlarının aydın xatirələrini çatdıra bilirlər. Psixologiyada xəyali yaddaş sindromu və ya yalançı yaddaş sindromu bu vəziyyəti izah edə bilər. İnsanlar heç vaxt baş verməsələr də, real insanlar və yerlərlə zehinlərində bəzi xatirələr yarada bilərlər. Bu hal xüsusilə uşaqları və yaxınları uzaqda olan insanlarda daha çox görülür. Genlərdə baş vermiş kimyəvi dəyişikliklər nəticəsində müxtəlif təcrübələr gələcək nəsillərə ötürülə bilər. ABŞ-ın Emory Universitetinin psixiatriya departamentindən Dr. Brian Diaz'ın sözlərinə görə, transformasiya nöqteyi-nəzərindən əldə olunan nəticələr valideynlərin təcrübələrinin sonrakı nəsillərdə sinir sistemlərinin quruluşuna və funksiyasına əhəmiyyətli dərəcədə təsir etdiyini başa düşməyə imkan verir. Belə bir fenomen fobiyalar, narahatlıq və posttravmatik stres pozğunluqları kimi nevroloji xəstəliklərin səbəbkarlığı və potensial ötürülmə riskinə kömək edə bilər. Müəyyən xatirələrin, travmatik və ya stresli təcrübələrin genlər vasitəsilə ötürülə biləcəyi fikri elm dünyası üçün yeni deyil. 1989-cu il kimya üzrə Nobel mükafatı laureatı Sidney Altman və Thomas Çex RNT-nin katalitik xüsusiyyətləri ilə bağlı apardıqları işlərlə bunu təsdiq etmişdirlər. Və alimlər düşünürlər ki, elm və maariflənmə artdıqca reinkarnasiyaya inananların sayı da azalacaqdır. Yəni, elm reinkarnasiyanı qəti dəstəkləmir. Bəs İslamda reinkarnasiya haqqında bəhs edilirmi? Bəzi din adamları Qurani-Kərimin bəzi ayələrinin reinkarnasiyaya işarə etdiyini fikirləşirlər. Ümumilikdə İslam reinkarnasiyanı inkar edir.
Fikir ayrılığına səbəb olan ayələrdən biri olan Bəqərə surəsinin 28-ci ayəsində deyilir: Allaha necə kafir olursunuz? Halbuki siz ölü idiniz. O sizi diriltdi. Sonra isə öldürəcək və yenidən dirildəcək. Daha sonra isə ona tərəf qaytarılacaqsınız. Bu ayədə sözü gedən iki ölüm və iki dirilmə ifadəsindəki ilk dirilmə yaşadığımız dünya həyatıdır. Çünki xitab bu həyatda yaşayanlaradır. O, sizə həyat verdi buyurulmaqdadır. Bu diriltmədən sonra dilə gətirilən öldürmə bu dünya həyatından köçümüz, yəni ölümümüzdür. Bu öldürmədən sonraki dirilmə isə qiyamətdəki dirilişdir. Çünki bu dirilmədən sonra Allaha qaytarılacaqsınız ifadə edilməkdədir. Öldükdən sonra nə baş verəcək? Bunu öldükdən sonra biləcəyik. Amma mənfi tərəfi budur ki, daha bu haqda heç kimə danışa bilməyəcəyik. Bəziləri digər dünyasının yaxşı olması xatirinə, bəziləri isə yenidən dünyaya gəldikdə daha yaxşı həyat yaşasın deyə yaxşı insan olmağa çalışır. Bir növ yaxşı insan olmağa məcbur qalır. Amma düşünürəm ki, xeyirxah işlər görmək, nəcib, mərd insan olmaq nəyəsə görə olmamalı, hansısa çıxaraq xidmət etməməlidir. Unutmayın, ətrafa saçdığınız enerji əlbət bir gün sizə geri dönəcək. Belə dostlarım, bir videonun daha sonuna gəldik. Reinkarnasiya haqqında çoxlu suallar verirdiniz. İnşallah ki, suallarınızın cavablarını bu videoda tapdınız. İstək üzərinə bu videonun ikinci hissəsini paylaşa bilərik. İkinci hissədə reinkarnasiya hadisəsi haqqında aparılan təcrübələr və başına bu hadisə gəlmiş insanlardan danışacağıq. İkinci hissənin gəlməsini istəyirsinizsə, şərhlər bölməsində qeyd edə, videonu bəyənib, dostlarınızla bölüşməyi və 100 min abunə olmağımıza da kömək etməyi qəti unutmursunuz. Bir sonraki videoda görüşmək ümidi ilə. Ruhunuzdan müğayət olun.